Sumqayıtın 7 yolu birləşdirən krugunda nə svetofor var, nə də piyada keçidi. Piyada keçidə olan yollar asfaltlayıblar, lakin piyada keçidlərini çəkmək yaddan çıxıb. Son zamanların statistikasını təhlil etdikdə isə piyadaların bir çox hallarda məs piyada zolağını keçməsi zamanı vurulması müəyyən olunub. Yollarda piyadaların təhlükəsizliyi normal və lazımi səviyyədə təmin olunmur. Əksər hallarda mətbuatda işıqlanandan sonra müəyyən təhlükəli yollara svetoforlar quraşdırıldığından, piyada keçidləri çəkildiyindən həmin yerlərdə piyadalar üçün təhlükəsizlik nisbətən təmin olunur. Piyada ölümlərinə və xəsarətlərə əsas səbəblərdən biri də Sumqayıtda piyadalar üçün ölüm küçələrinin, lənətlənmiş, kabus adlanan yolların hələ də qalmasıdır. Bunlardan Babək küçəsinin Hiper Qayalı marketinə keçən yol, Üzeyir Hacbəyov dairəsi, Niyazi Üzeyir Hacibəyov, Zülfü Haciyev küçələrinin kəsişdiyi, Yeddi yolun birləşdiyi ərazidir. Ən dəhşətlisi isə burada maşınların piyadalara yol verib-verilməməsinə nəzarət edilməməsi, sürət həddinin yüksək olması, nəzarət kameralarının, piyada nişanlarının olmaması və işıqlandırmanın zəif olmasıdır. Əhəlinin sıx yaşadığı, avtomobillərin intensiv və çox hərəkət etdiyi, 20, 30 nömrəli avtobus marşrutunun işlədiyi 7 yolun, Corad, Qızılqum qəsəbəsinin 6-cı, 13-cü, 9-cu mikrorayonun çoxmərtəbəli binaların yerləşdiyi, tədris mərkəzinin, bankın, böyük musiqi məktəbinin, iki parkın və çoxlu sayda ticarət obyektlərinin olduğu yerdə bir dənə dövlət də sənəti yoxdur. Piyada keçidi səhvdir. Olanlar da vaxtında boyanmır. Yaşadaların yol hərəkəti qaydalarının mütəmadi olaraq pozması burada adi hal olsa da, buna müdaxilə ciddi təsir mexanizmləri də demək olar ki, yoxdur. Ümumiyyətlə, ətraf yaşayış yeri olduğundan burada yollarda sürət həddinin aşağı salınmasına ehtiyac var. Məsələn, 60 km/saatdan 30-a və ya 40-a kimi Çünki araşdırmalar göstərir ki, sürət həddi aşağı salınan yerlərdə ölümlə nəticələnən hallar demək olar ki, azdır. Bravo supermarketindən Üzeyir Hacbəyov parkına ümumiyyətlə piyada zolağı yoxdur. Halbuki minlərlə insan oradan keçib gedir. Piyada zolağı var, amma ticarət mərkəzinin daxili girişində. Bu supermarketin açılışından əvvəl, avqust ayında Üzeyir Hacbəyov küçəsinin hər iki yoluna asfalt örtüyü döşənib. Təbii ki, piyada zolağı da silinib. Lakin Yağda keçidləri yenilənməyib. Xatırladaq ki, avtomobil yollarında prospekt və küçələrin işıqforlarının quraşdırılması Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin nəzdində olan siqnal ixtisaslaşdırılmış layihə istehsalat idarəsi tərəfindən aparılır. Gün ortasınadək adı şəkilən ərazidəki yollarda nisbətən sakitlik olsa da, hər axşam, ələ xüsus pik vaxtlarda, yəni axşam 6 və 8 arası burada əməli başlıq xaos yaranır və piyadalar yolu rahat, stresssiz və təhlükəsiz keçə bilmir. Üstəlik, avtomobillərin çoxluğundan da tıxac əmələ gəlir. Ümumiyyətlə, bu ərazidə yerüstü və yeraltı keçidə ehtiyac var. Ən azı işıqfor qoyulmalıdır ki, piyadalar rahat yolu keçə bilsin. 17 18 və 18-ci, həmçinin 10-cu və 12-ci mikrorayonlar arası yollarda işıqforlar quraşdırılıb. Odur ki, məhz bu Zülfü Hacıyev küçəsində də yolun müəyyən hissəsinə də işıqfora və yaxud yeraltı keçidə ehtiyac var. Nəzərə alsaq ki, keçidlərdən qocalar, uşaqlı qadınlar və məktəblilər keçir. Durum daha da ciddi şəkil alır. Adi təşkilatların yaranmış acınacaqlı vəziyyətlə bağlı acil tədbir görməsi lazımdır. Unutmaq olmaz ki, buna laqeyd münasibət bəsleyenlərin yaxınları da bu ərazilərdən keçə bilər. Hər laqeydlik kiminsə ölümü və xəsarət alması deməkdir.